Dibil İlham Əliyev. Nə oldu? Biz deyəndə ki, evladın sənin xəstədir balaca Heydər. Trolların deyirdi ki, yox, siz bizim cənab prezidentin davamçısına şər atırsınız, böhtən atırsınız. Rəcəb Tayyip Erdoğanla Füzulidə görüşəndə avtobusda özün qayıdıb demisən ki, Əminə Erdoğan, sizə təşəkkür edirəm ki, evladımıza gedirsiniz, baş çəkirsiniz. Və nə oldu? ASTV də bunu yayımlamadı, kəsdi, amma Türkiyə kanalları yayımladı. Sonuram da onu çıxartdılar həmən roliki. Əziz Azərbaycanlılar, İlham Əliyev öz oğlu üçün milyardlar xərcləyər, Azərbaycanı verər. Amma bir günləri, hansı ki qazilərimiz, onlara əməliyyat lazımdır, onlara baxılmır. Və sual edirəm sənə İlham Əliyev, nəyə görə vətən uğrunda, Qarabağ uğrunda canını verən oğullar, nə bilim, əlini, ayağını itirmiş oğullar, gözünü itirmiş oğullar, psixikasını itirmiş oğlanlara sən yardım eləmirsən. Hə? Amma öz oğluva tez əmcan tapırsan, tez onu Türkiyəyə göndərirsən, Dubaya göndərirsən. Necə olur bu? Məgər bu elədiklərin haqsızlıq deyilmi? Sən bilirsənmi sənin evladın nəyə görə xəstədir? Çünki sənin atan o vaxtı çox qələtlər elədi. Çox bu xalqın haqqına idi, xalqın balalarını güdaza verdi. Həmən şeyi sən də edirsən. Sən də bu xalqın haqqına girdin. Sən də bu xalqın oğlanlarını günahsız yerə türmələrdə çürüdürsən. Və sənin oğlun xəstə olmalıdır da. Sən Allah dərgahı qarşısında bir xeyir əməl eləmisənmi ki, sənin evladın şəfa tapa? Mən buna sevinmirəm. Estağfurullah. Amma ki, kim nə eləyir, onun qabağına çıxır. Valideynlər eləyir, balalar çəkir. Bax, sənin balan da çəkməlidir. Çünki sən, bax, bu bizim Azərbaycanın balalarına, körpələrinə, evladlarına Atonla bərabər 69-cu ildən bu yana 90-92-ni çıxmaq şərti ilə çəkdirirsiniz. Allah sizi bundan da artıq, belə deyim də, pis günlərə salsın. Gəlib dizlərinizi atasınız xalqın qarşısında imdad diləyəsiniz. İnşallah bu da olacaq.